bir sürətimiz var. Bəli, bizə müraciət olunmuşdu. Biz də həmin əraziyə getdik. Mürvət yollandı həmin əraziyə Saray qəsəbəsində və orada elə bir mənzərə, elə bir vəziyyət var ki, həqiqətən də o bığ saqqal məsələsidir. Yuxarı baxırsan, bığ aşağı baxırsan saqqal, bilmirsən neyəsən. Yaxşı, orada təhlükəli bir kanal var. Bu kanalın da ətrafında insanlar yaşayır. Neyniyək? Kanalı köçürtmək mümkün deyil. İnsanlardakı sayı bir deyil, ki deyil. Böyük bir yaşayış massividir. Necə olsun, kanal əvvəldən olub, insanlar sonradan ora köçüb yerləşiblər. Bu məsələni, bəli, bu məsələni Mürvət araşdırdı və ekspertlərlə, orada əraziyə məsul olan şəxslərlə və sakinlərlə danışdı. Görək, hansı nəticəyə gəlinir. Tərəfdə yaşayış evləri və tən ortada isə su kanalı. Hansı ki, hazırda bu kanala su əvəzinə çirkab sular, kanalizasiya tullantıları axır, axıdılır və nəticədə ətrafda pis, dözülməz, üfunət qoxan bir vəziyyət yaranır. Bütün kanalizasiya sistemi axır bura. Nəfəs almaq olmur yayda. Abşeron magistral suvarma kanalının bir tərəfi Saray qəsəbəsinin, digər tərəfi isə Sumqayıt şəhərinin ərazisidir. Kanalizasiya şəbəkəsi olmadığına görə vətəndaşlar çirkab suları kanala axıdır. Ceyran vatandan başlayırlar, belə üzü belə tökülür, zibili gəlir, doldur. Bütün kanalizasiyaları qoşublar bura. Başqa o əlbəttə ki, yoxdur. Yəni, bura nəsə bir tədbir görülməlidir, belə. Burada diqqət edilməli digər bir məqam isə kanalın ətrafındakı təhlükədir. Fikir verin, kanalın ətrafı betonla elə düzəldilib ki, bura düşən nəinki uşaq heç böyük də olsa çıxa bilməz və bu da böyük bir təhlükədən xəbər verir. Yuxarı başlı uşaqlar düşüb neçə dəfə, ölüm hadisəsi olub. Bura düşdün, çıxa bilməzsən. 6 metr dərinliyidir onun. Çoxdan olubdur, velosipedlə, o qabaqlarda olubdur. Velosipedlə gəlib saxlaya bilməyib. Düşüb kanalı. Çıxabilir. Yox, yox. Rəhmətə gedib. Qoruyucu olmalıdır. Hər kanalda olmalıdır. Abşeron Suvarma Sistemləri İdarəsinin rəis mavini Mir Kamil Seyidov deyir ki, mövsümlə əlaqədar olaraq kanalda su dayandırılıb. 4 istiqamətdə təmizləmə və suvarma dövrünə hazırlıq işləri həyata keçirilir. Hazırda kanalın bu vəziyyətdə olmasına görə birbaşa sakinlər günahkardır. Məişət turlantıları və kanalizasiya axıntıları həmin kanala axıdılır və yaxud da turlanılır. Ona görə də biz mütəmadi olaraq o kanalın təmizlənməsini həyata keçiririk. Kanalizasiya sistemi qurulmalıdır orada. Əgər yaşayış massividirsə, yaşayış massivində kanalizasiya sularının axdırılması üçün sistem yaradılmalıdır. Su kanalının ətrafında təhlükəsizlik tədbirlərinin görülməsinə gəlincə, Mir Kamil Seyidov bunun mümkün olmadığını bildirdi. 100 kilometr kanala nə cür nəzarət edəsən ki, uşaq və digər adam düşməsin kanala. Başa düşə bilmirəm ki, bu kanalı nətər çəpərləməliyikmi? 25 metr sağda, 25 metr solda kanalın mühafizə zolağı olmalıdır. 10 metri də biz əziyyətlə saxlamışıq ki, yəni kanal təmizləndiyində onun sağı və solu açıq olmalıdır ki, biz o kanalın təmizlənməsini həyata keçirək. Bəs ərazidə nə vaxt kanalizasiya şəbəkəsi olacaq və ümumiyyətlə olacaqmı? Azərsu Açıq Səhmdar Cəmiyyətindən bildirildi ki, baş planda Bakı ətrafı kənd və qəsəbələrdə, o cümlədən Abşeron rayonunda mərkəzləşdirilmiş kanalizasiya şəbəkəsinin qurulması nəzərdə tutulub. Ona görə də vətəndaşlar hələ bir müddət gözləməli olacaqlar.